Tanınmış aparıcı Natəvan Babayeva vəfat edib. Yaxınlarının məlumatına görə teleaparıcı günorta saatlarında vəfat edib. Mərhum Salyanda dəfn olunacaq. Qeyd edək ki, tanınmış jurnalist bir müddətli xərçəxəstəliyindən əziyyət çəkirdi. Azərbaycan Milli Elmlər Akademiyası Ramiz Mehdiyevin adının Azərbaycan Milli Elmlər Akademiyasının Sabit prezidentləri bölməsində olmamasına münasibət bildirib. Qurumla Qafqaz Infoyə verilən məlumatda qeyd olunur ki, Amiyanın rəsmi portalının Amiyanın səbit prezidentləri bölməsində akademik Ramiz Mehtiyevin adı əvvəlcədən daxil edilməyib. Artıq həmin bölmənin yenilənmiş variantında akademik Ramiz Əmbərovlu Mehtiyevin adı və haqqında məlumat müvafiq bölmədə yeni səhifədə yerləşdirilib. Qeyd edək ki, Ramiz Mehtiyev də sözü gedən məsələ ilə bağlı açıqlama vermiş, bunu üzbaşınalıq adlandırmışdı. Onların bunu etməyə ehtiyarı yoxdu. Bu qanun pozuntusudur, deyə Ramiz Mehtiyev bildirmişdi. Dünən axşam saatlarında Mingəçə bir şərhparkurluğundan üzünü ataraq intihar edən 32 yaşlı Turana Aslanov ilə bağlı bəzi məqamlar məlum olub. Qafqaz simfoniyasıdığı məlumata görə Aslanovun keçmiş polis əməkdaşı olması müəyyənləşib. Belə ki, xeyli müddət Daxili İşlər Nazirliyinin Baş Pasport Qeydiyyat və Miqrasiya İdarəsinin Gəncə şəhər şöbəsində işləyən Aslanova dələduzluq əməlləri ilə bağlı şikayətlər daxil olandan sonra tutduğu vəzifədən və polisin sıralarından uzaqlaşdırılıb. Həmçinin məlum olub ki, o bir neçə şəxsdən iş qurmaq və əlavə pul qazanmaq vədi ilə ümilikdə 413 min manat məbləğində pul alıb. Dövlət sərhəd xidmətinin rəisi general Pakovnik Elçin Quliyevə yeni müavin təyin olunub. General leytinant Rəsul Tağıyev şəxsi heyətli iş üzrə rəis müavini təyin edilib. Qeyd edək ki, Rəsul Tağıyev bundan əvvəl DSX-ın şəhər hərəkət qüvvələrinin komandanı idi.